Həzrəti İbrahim də cavanlığında axtarırdı, görəsən Rəbbim kimdir? Bütün hamısı müşrik idilər orada. Həzrəti İbrahim, əmsi də o cür idi, yerdə qalan kim var idi, hamı elə idi. Hamısı bir cürbəcür bütlər düzəltmişdilər özləri üçün. Biri günəşə, biri aya, nə bilim, bir dəstə özləri üçün bütxanada taxtadan, dəmirdən, daşdan düzəltmişdilər. İbadət edirdilər. Həzrəti İbrahim özü arxain idi, bilirdi nədir məsələ. Bir növ səhnə düzəltmişdi, özü bilə-bilə. İstəyirdi bunları başa salsın. Necə film düzəldərlər, səhnə düzəldərlər, cəmaat dərs alana. Həzrəti İbrahim də bir növ orada istəyirdi səhnə düzəltsin, bunlar oyansınlar. Neynədi? Axşam vaxtı idi, çağırdı cəmaatı, dedi gəlin, çünki bu Allah axtarır. Allah dalıcandır, Allahı bilmir kimdir. Cüyə istəyir, özü üçün bir dənə büt seçə bu müşriklərin arasında. Çağırdı onları, fələmma cənnə əleyhilləyl, elə ki, qaranlıq düşdü. Quranın ayəsidir. Rəa kəvkəbən, parlaq bir ulduz gördü göydə. Bəzən olur ulduzların, bəzisi daha işıqlı olur, daha parlaq olur. Birini seçdi, ulduzu gördü göydə. Qalə hava Rəbbi. Dedi, aha, tapmışam, bu mənim Rəbbimdir. Məni yoxdan yaradan buymuş sən demə. Cəmaat da baxır, tamaşa eləyirlər. Fələmma əfələ qalə la uhibbul afilin. Elə ki, üstündən biraz çeşdi, o itdi, o ulduz gözdən itdi. Dedi, yo, o ki, qrub eləyir, o ki, aradan gedir, mən elə şeyləri sevmirəm. Belə Rəbb olar. Rəb gerək daimi olsun. Ondan sonra fələmma rəəl qəmərə bazıqən. Ondan sonra baxdı, ayı gördü. Ay ondan da biraz genişdi. Ondan da işıqlıdır. Qanə haza Rəbbi. Dedi, aha, Rəbbim buymuş. Ki, bu ondan da böyükdür. Mənim Rəbbim buymuş. Fələmma əfəl. Elə ki, o da batdı, itdi, gözdən getdi. Cənə Həzrəti İbrahim dedi, qalə lə in ləm yəhdini Rabbi lə əkunənnə minəl qavmi zallin. Və əgər Allahım məni hidayət eləməsə, özü mənim dadıma yetməsə, mən tapa bilməyəcəyim onu, hardadır, kimdir. Gözlədilər, səhər açıldı. Səhər açılanda gün doğdu. Gün doğanda fələmmə rəəşşəmsə bazıqətən qalə haza Rabbi haza əkbər. Günəş doğdu, dedi ki, ey, bu onlardan da böyüdü ki, ulduzdan da böyüdü, aydan da böyüdü, işıqıq aləmi doldurdu, sən demə, buymuş mənim Rəbbim. Da mən bundan sonra buna itaət eləyəcəm, buna pərəstiş eləyəcəm. Gözlədilər, fələmma əfələt, bu da gəldi, qrub elədi axşamsağı. Dedi, yox, bu da olmadı. Bunlara dərs keçir, istəyir bunlara öyrətsin. Qalə əfələt, qalə ya qavmi inni bəri ummimma tuşrikun. Dedi, indi sözün deməyin yeri var. Dedi, o şeylər ki, siz ibadət edirsiniz, mənim onların hamısından acığım gəlir. Hamısını arxamı çevirdim. Bu nədir? Belə Allah olar, bir saat var, beş saat var, da yoxdur. Biraz görsənir, sonra gözdən etir. Bunlara səcdə edirsiniz, bunlar da sözün Allahınız. Ondan sonra bu sözü dedi, İnni vəccəhtu vəcihiyə lilləzi fətəras samavatı vəl ərd xənifən və mə ənə minəl müşrikin. Mən üzümü çevirdim elə bir şəxsə ki, arxamı çevirdim bunlara, üzümü çevirdim elə bir şəxsə ki, yerin göyün sahibidir. Özdə necə çevirdim? Təslim olduğum şəkildə, hənifən, bütün vücudumla ona təslim oldum. Və mə ənə minəl müşrikin, da mən ona şərik qoşmayacağım şəkildə. Bu şəkildə üzümü tutdum ona tərəf. Budur Allah, budur pərvərdigar. O sizin tapındığınız, onların heç biri dərdə dəyməz. Hamısı qrub eləyib aradan gedir. 5 gün var, 5 gün yoxdur. İnsan qəlbini belə bir varlığa bağlayanda da heç bir problem yoxdur. Qəlbində heç bir stres yoxdur. Ona görə Həzrəti İbrahimin halı hər vəziyyətdə eyni idi. Bir gün ota atırlar, qəmlənmir, qalıb. Halı eynidir. Bir gün lazımdır balası İsmaili, xanımını apara Məkkədə çöldü biyabanda nə su var, nə ot var, nə ələf var, orada buraxa Allah əmr eləyib. Qayda, gedir aramla, vüqarla, başı uca,
xəm olmur bədəni, titrəmir ki, mən necə keçim balamdan. Allah deyib gözüm üstə gəldi, buraxdı, qayıtdı, halı eynidir, dəyişmir. Bir gün lazımdır Həzrəti İsmailin boğazını kəsə, gənə halı eynidir. Niyə üçün Allah əmr eləyib? Qəlbini Allaha bağlayıb deyə heç bir halda halı dəyişmir. Allah dəyişən olsaydı, dəyişərdi. Allah dəyişəndir deyə bunun da halı bütün hallarda sabitdir. Çünki qəlbini Allaha bağlayıb.